Herkese selam dostlar, bugün sizinle beraber yeni bir video ile karşınızdayım ve uzun müddetten sonra yani görüştük. Bugün Azerbaycan Dili 5. sınıf mükafat mevzusundan danışılacak yani bir metinde ekranda görürsünüz. Böyle. Ve bunun 12. sayfasında saatler növler mevzusu var ve bu iptal sınıfı aitti ve siz videonu dayandırıp bakabilirsiniz. Yani asan mövzudur, ince saatte, kalın saatlerde. Mən mövzunu danışdım ve tapışıqlar etmeyeceğim, sizə saxlayacağım, yani sürprizdir. Ona ait çoxlu videolar gəldi, yani tapışıqlar, bütün tapışıqlar yığıb bir video edəcəm. Onun için deyelim, həm siz əvvəlcədən bilin yani. Neysə, başlayalım. Mükafat. Yeni dərs ilinin başlanmasına bir həftə qalmışdı. Aysu bu yay tətilində bir dəfə də olsun əlini kitab almamışdı. İşi gücü internetdə rəfiqələrlə yazışmaq, yeni filmlərə, musiqi kliplərinə tamaşa etmək idi. Anası tez-tez deyirdi, ay bala, əlcək kompüterdən götür bir kitab oxu. Aysu isə cavab verdi, yaxşı da anacan, bəs tətil nə üçündür? Mən pis iş görmürəm ki. Sən bilmirsən axı, müasir dövrdə internet ən zəngin bilik mənbəyidir. Nəhayət, atası Aysunu kitab alışdırmağın yolunu tapdı. O qızını çağırıb dedi, qızım, al bu kitabı oxu. Əgər məktəb başlanana qədər oxuyub qutarsan, sevgim müğənninin konsertinə bilet qazana bilərsən. Doğrudan düz sözümdür. Aysu kitabı götürüb üz qabağına baxdı. Mütləq oxuyacağım, ata. Yəqin ki, maraqlı kitabdır, deyə o atasını əmin edib kitabı öz otağına apardı və rəfə qoydu. Çox şirinlikləndirici təklif idi. Aysu özünü konsert zalında təsəvvür edirdi. Amma bunun üçün əvvəlcə kitabı oxumaq lazım idi. Buna isə heç həvəs yox idi. Bəlkə bir neçə gündən sonra yalandan desin ki, oxuyub. Yox, atası elə də sadə əlif adam deyil. O mütləq əsərin məzmurunu soruşacaq. Bir də Aysun ağlına parlaq bir fikir gəldi. Yaşasın internet. Dünyanın ən zəngin məlumat mənbəyi. Orada istənilən məşhur əsər haqqında qısa məlumat tapmaq olar. Ağıllı qızımız da belə etdi. İnternetə daxil olub axtarış verdi. Mark Twain, Şahzadə və Dilənçi. Həmin dəqiqədə onlarla mənbə çıxdı. Onlardan birini açıb oxudu. Dilənçi Tom təzadüf nəticəsində kral sarayına düşür və burada Şahzadə Eduardla tanış olur. Onlar əylənmək məqsədi ilə paltarlarını dəyişirlər. Keçirik ikinci səhifəyə. Aysu əsər haqqında bir səhifəli xülasəni tez tələsik oxudu. Özündən razı qaldı. Hələ bir özünə düşündü. Vallah, bu böyüklər qəribədirlər. Lap həyatdan geri qalıblar. Bir dilənçi ilə şahzadənin bəcəralını oxumaq üçün bu qədər vaxt sərf etmək dəyərmi? Nə yaxşı ki, internet varmış. Konserdə bilet artıq cibimdədir. Aysu quzumuz ağıllı idi. O həmin dəqiqə atasının yanına qaçıb kitabı oxuduğunu demədi. Axamı bilir ki, 200 səhifəlik kitabı bir günə oxuyub qutara bilməz, qutarmaq olmaz. Heç ertəsi gündə, öbürsü gündə demədi. Düz bir həftə səbirlə gözlədi. Dərslərin başlanmasına bir gün qalmış təntənəli şəkildə elan etdi. Ata, mən kitabı oxuyub qutardım. Eləmi? Ata sevinəcək dinlədi. Məzmununu danışa bilərsən? Əlbəttə. Aysu internetdən oxuduqlarını 2-3 dəqiqə ərzində ümidi köktü. Sonra tez dilləndi. Həh, indi mükafatımı ala bilərəm. Atanın sifəti birdən dəyişdi. O qanı qararmış halda dedi. Aysu, sən əsəri oxumamsan. Əgər oxusaydın, kitabın içində qoyduğum konsert biletini tapardın. Uşaqla görürsünüz ki, çox maraqlı bir mövzudur və mətindir. Və Rafiq Ələkbəroğlu yazıbdı bu mövzunu. Göstərək ekranda. Və uşaqlar, onu da deyim ki, bu mövzu ilə bağlı tapışıqlar özünüzdə idi. Yəni, asan mövzunu mən etmirəm. Çünki, yəni, siz desəm də, yəni, çox danışmaq lazım olacaq. Yəni, balaca bir şeydir, onu tezlik danışacaq. Əgər istəyirsinizsə, əsil dost mövzusuna da aid video gəlsin. Və buna deyim ki, 4-cü sinifdə 5-ci sinifdə keçənlər üçündür. Mənim artıq 5-ci sinifdə eləyirəm və bilirsiniz də 4-cü sinifdə eləyirəm, müxtəlif eləyirəm. Amma artıq son zamanda 5-ci sinifdə eləyirəm və bunu da deyim ki, çizgi filmlər də çəkəcəm və qoyacaq. Amma o biraz gec olacaq və məktəblər bitirir artıq bir həftə sonra ya da 2 həftə sonra. Ona görə artıq dərslərdən danışmayacağım. Yəni yay tətilində siz də bilirəm ki, yorulacaqsınız, artıq dincəlmək istəyirsiniz. Doğrusu karantinadır deyə heç məktəb də olmur, heç yerə çıxa bilmirik.
Mən evdə oturub məsələn daha da maraqlı bir şeylər eləyəcəm. Nəysə, mən artıq bu videonu bitirirəm. Əsl dost mövzumuzu da 5-ci sinifə keçənlər üçün daha maraqlı olması üçün mənim şərhlərimi yaza bilərlər və abunə olmağı, like verməyi unutmayın. Sağ olun dostlar.